Salam dəyərli izləyicilərimiz. Bugün sizləri Masazır qəsəbəsindən salamlayırıq. Masazır qəsəbəsində 2 mərtəbəli 4 otaqlı, kupçalı, cəmi 99 min manata təklif olunan belə gözəl həyət evi təklifim var sizlərə. Evimizin geniş həyəti var, 2 avtomobil rahatlıqla yerləşir. Mərkəzləşdirilmiş kanalizasiya sistemidir, qazı, suyu, işığı daimidir. Bir daha qeyd edirəm, sənədi kupça, qaz, su, işıq isə daimidir. Dayanacağa yaxın bir məsafədə yerləşir, məktəbə və ticarət obyektlərinə. Evimizin fundamenti beton karkaz, hər iki mərtəbə monolit beton, cütdaşla inşa edilib, yerdən kürsülüdür. Buyurub evimizlə daha yaxından, daha ətraflı tanış olaq. Birinci mərtəbənin dəhlizi. Birinci mərtəbə boya-boy istipoldan ibarətdir. Birinci mərtəbədə yerləşir qonaq otağı, mətbəx, sanitar qovşağı. Burada yerləşir evimizin qonaq otağı, geniş qonaq otağı var. Kombi xətləri çəkilib, radiatorlarla aparatın quraşdırılması qalır. Burada isə yerləşir geniş mətbəxi. Və birinci mərtəbənin sanitar qovşağı. İkinci mərtəbənin dəhlizi. İkinci mərtəbədə yerləşir 3 yataq otağı, sanitar qovşağı və eyvanı. Ətraflı tanış olar. Bir daha qeyd edirəm, Masazır qəsəbəsində yerləşir, dayanacağa, məktəbə çox yaxın bir məsafədədir. Qazı, suyu, işığı daimidir, sənədi kupçadır, 99 min manata təklif olunur. Real müştəriyə qiymətdən razılıq olacaq.